Salam, hər vaxtınız xeyir olsun dəyərli izləyicilərimiz. Ekrana yaxın əyləşin. Bu gün Kanal 21-in kollektivində əlamətdar gündür. Sərvan bəyin doğum günüdür, ad günüdür. Sərvan bəy Kanal 21-də yalnız jurnalist kimi deyil, eyni zamanda kanalın məsuliyyətini öz çiyinlərində daşıyan, üzərinə düşən yükü ləyaqətlə yerinə yetirən biridir. Ona həvalə olunan hər bir işi vaxtında dəqiqliklə və yüksək peşəkarlıqla icra etməsi onun işinə olan ciddi yanaşmanın göstəricisidir. Rəhbərliyin tapşırıqlarını operativ şəkildə və layiqincə yerinə yetirməsi Sərvan bəyi həmkarlar arasında fərqləndirilən əsas keyfiyyətlərindəndir. Sərvan bəy eyni zamanda dövlətinə və dövlətçiliyinə sadiq, vətənini sevən, ölkə başçısının apardığı siyasəti dəstəkləyən, milli maraqları hər zaman ön planda tutan bir vətəndaşdır. Onun həm peşəkar fəaliyyəti, həm də mövqeyi Kanal 21-in prinsipləri ilə tam uzlaşır. Bu əlamətdar gün münasibəti ilə Sərvan bəyi Kanal 21 kollektivi adından səmimi qəlbdən təbrik edir. Ona möhkəm can sağlığı, uzun ömür, ailə səadəti və jurnalist fəaliyyətində yeni-yeni uğurlar arzulayırıq. Yolunuz açıq, qələminiz iti olsun. Sərvan bəy, hər birinizə təşəkkürümü bildirirəm. Diqqətiniz üçün var olun.